O vaxır bayramın keçirənin belə deyək də səviyyəsinə, mətbəx mədəniyyətinə, onun düşüncəsinə. Yəni bir daha qayıdıram onun mədəniyyətinə. Əgər adam var ki, israfçılığa yol verir, həddindən artıq çeşitli qidalar hazırlayır. Əgər ki, buna qədər də ehtiyac yoxdur. Sizdə qida qalır hansı? Aydın məsələ lazımdır, olsa qalır. Neçə gün qalırız? Neçə gün istifadə edirsiniz? Salat qalırız. Hər qidanın saxlanma müddəti var. Bunu mütəxəssislər var. Onu daha çox mütəxəssislərdir. Amma bilirik ki, bu bir cür salatlardır. Bir növ o Azərbaycanın şah yeməyi olan plovdur. Bunların hamısının saxlanma müddəti var. Elə gəlir bir gün. Ondan artıq düzgün deyir. Ət. Ət qalır. Neçə gün yeyilir? Bilmirəm, ən çox elə ət qalır. Bayram günü pişirilən hansı yeməyi bir gündə əlavə yeyirsiniz və ya? Hamısını. Neçə gün yeyirsiniz? Bir həftə. Dolma. Dolma bir də salatdır. Neçə gün yeyirsiniz? Təxmini 1-2 həftə. Əksər vaxtlar salat çox qalır, bir də toyuğun qanadı. Hə, o da yeyilmir. Qanadı heç kim yemir. Neçə gün? Salatı məsəl üçün. Salatı bir rahatı 2 gün, 3 gün bizi yola verir o salat. Bayramdan sonra indi baxır evdə bişirilən yeməyə əsasən, yəni evdə bayram yeməklərindən daha çox, yəni ki, aşdı və yaxud da indi digər istifadə olunan yəni ləvazimatlardır. Onlar bayramdan sonra indi baxır daha çoxsu yiyən adamına. Təcrübə əsasında hansı yeməyi daha çox qalır? Təcrübə əsasında yəni aş daha çox qala bilər. Neçə gün yeyirsiniz? Məsələn, baxır da indi o bişirilən aşın miqdarından asılıdır, o baxır 3 gündə ola bilər, 4 gündə ola bilər və s. Aş qalır, dolma qalır. Neçə gün? 1 gün, 2 gün. Belə. Paytaxt salatı. Sağ ol. Bir həftə gedir hələ. Aş dövdə statin salatı. Neçə gün yeyirsiniz? Hə, 3 gün. Məncə aşdan. Aş. Hə, 1-2 gün. 2 gün yeyirsiniz. Belə stoliçnə salat qalır, sonra toyuqlar qalır, balıq qalır. Yəni yeməklər qalır da, yəni yeyirik. Neçə gün? Nə bilim, 3-4 gün qalır. Bayram qutar, amma paytaxt salatı qutarmır da. Belə bir misal var. Neçə gün? Valla bilmirəm, çox olar. Bir həftə, bir həftədən sonra. Hətta belə bir misal da var. Hətta belə bir misal. Qalmır. Ancaq atxot qalır. Yemirsiniz sən bir? Yox, yemirəm. Paytaxt salatı da qalmır. Paytaxt salatı öyle pirinci o qutarır. Var, aş, bəli, qalır. Çox yox, 2 gün gedir ən azından. 2 gün. Ondan qalanlar, yəni o qədər... Yəni ailədə az olduğumuz üçün... Çox da yemək seyirəmirik, yəni bişirəmirik evdə. Miqdarından? Hədə, yəni çox güman, sadəcə aşın biraz, necə deyim, abortu, yəni böyük olduğu üçün 2 gün qalır. Digər yeməklər amma yox, çünki istər-istəməz yeməklərdən var ki, məsələn, aşı yenə də 2 gün sonra yemək olar. Amma bəzi yeməklər var ki, bu gün bişirilsə, səhərə yeyilmir o qədər də. 2 gün. 2 gün. Hansını yemək edər? Salatdır, dolma. Aşı da bir də. Ki, aş qalar da hamısını. Axşam-axşam yemək olmur, o da qalır səbahsı günə. Ujəyə oldu, keçir Novqoddansın, təzə ilə. Valla, nə almış. Yəqin ki, gün yeyək də. Hası yemək? Dolma olar, bozbaş olar hər halda. 2 gün istifadə edir. Bəli. Ondan artıq? Yox, yox, yemək olmaz. Düyü biraz qalır, aşın düyüsü. Edir ki, çox xoş olur, mən xoş olurum. Biraz da dolma. Necə istifadə edirsiniz? Maksimum 2 gün. Elə pişirilir ki, yəni bayramdan sonra qalmır demək olar ki. Yəni belə ən çox da ki, aş belə iyi dolma. Yəni milli yeməklər. Necə gün? Bir gün belə. Valla elə pişirilir ki, belə də köhnəlməsin də, sveji təzə yedir, hamısını öncək. Əsasən aş qalır da, aş, salat. Necə gün yeyirsiniz onu? Valla bir gün, ya iki gün, qonaq oldu, iki gün belə. Ən çox aşdan qalır. Nə bilim, 2-3 gün yeyirik də. 2-3 gün. Hə, aş qalır, dəmiş axırda. Nəyə görə? Yeyilmir, axırda gətirirlər. Ocaq qalır axırda. Neçə gün yeyirsiniz? Hə, neçə gün, bir ay zədə yeyirik. Nə qalar, stalisin salat qalar, nə bələrin əlindən bir şey qala bilər. Yox, Allah sizlərə qismət eləsin. 5 dənə nəvə var, 3 dənə gəlin, onlardan bir şey qala bilər. Həmrəli bayramı nə yemək oldu, yiyecək, tək yemək olsun. Can səhər üçün. Səhərə də qalmasın. Səhərə də qalmasın, səhərə də qalmasın. Bugünün yeməyini bugün yeyinə, sabahın yeməyini Allah yetirəcək.
Ruzunu veren Allah'tır. Sansın için. Ay, bugün yemeğimle səhərə saxırıqlar. Böyle restoranda zaten deyirik ki, toydan kalan yemeğleri öbürü toya sırıyaq. Qarqızın valideynləri? Yetimdə axı mən bilən. Qarqızın valideynləri yoxdur, o quruqlu sirətədir. Sağ ol. Şaxta bu vaxtdakı şaxtası yoxdur. İndi Allah yetirsə olacaq, Allah yetirməsə yetirməyəcək. Bir vaxtlar vardı ki, bu vaxtlarda soyuq yer buz-buzaydı. Qanlıgöldə buz bağlayırdı. Buz bağlayırdı. Qanlıgölün üstündə biz Daroqa Jizin təsvir edirdik ki, Leningrad deyil, Ladoga gölünün üstündə keçirdik o yüzden bu yüzden ama hərdən düzdür, gölün içində dökürdük. Ama təbiət düz döndürür bizden. Şəndə nə olub? Şəndə heç nə, hələ düşür, bir-birinə kömək edirdik, çıxırdıq. Qarqızın valideynləri rəhmət edibdir, hələli şaxdı baba öz övladlığa götürübdür, böyüdüb saxlayır da bilə. Qarqızın valideynləri, babası mənə gəlir şaxda babadan, ama valideynlərini bilmirəm. O qarqızın, o bir çətin sualdır. Nə bilim, o şaxda babadan savaşmaq lazımdır, yox. Şaxda baba, yəni hardan çıxardım onu? Qarqızın valideynləri, şaxda babanın oğlu ilə qızı. O var kimdir? Onlar da qarqızın valideynləri. Görmüşsünüz onları? Yox. Onlara nə olub sizcə? Avtomobil qəzasında ölərlər, deyək. Onu valla, şaxda babadan savaşmaq lazımdır. Sizcə kim olar? Nə bilim, yəqin qar valideynləri sayılır. Atası şaxta baba, anası bilinmir. Xanım Xura. Nəm. Kim yox? Xanım Xura. Xanım Xura. Kimdir Xanım Xura? İnsanı, yəqin. Anası. Kimi? Bəldə. Qarqızın valideyn nə kimdir? Onu deyə bilməli. Siz də kim, təxmini mi? Nə deyim? Şaxta. Deyə bilməli onu, qarqızın. Onu deyə bilmərəm. Bilirsiniz deyə bilmərsiniz yoxsa? Yox, bilmirəm. Bilsəm deyərəm. Şaxta babanın babasıdır. Ha, Şaxta babanın babasıdır. Şaxta baba onun babasıdır. Ha, Şaxta baba onun babasıdır. Deməli Şaxta babanın oğlu yoxsa qızı onun anası yoxsa Şaxta atası? Şaxta babanın qızı olur. Nəvəsi olur. Şaxta babanın da qızı onun anasıdır yoxsa oğlu onun atası? O çətin cavab verərəm bu çətə. Qarqızın valideyni olmur axı. Mən bilən olmur, tamamamcam. Şaxta baba, qarqızın anasının atasıdır, yoxsa atasının atası? Atasının atası olar, yəqin. Qarqızın valideyni, heç qarqızı yoxdur ki, onun valideyni də olar. Yoxdur da valideynlər də olar. Bəs belə mifik olaraq? Mifik olaraq, qarqızın valideyni bəzən deyirlər, babası şaxta babadır. Yəqin ki, qar atası olar da. Şaxta baba, sizə... Qarqızın atasının atasıdır, yoxsa anasının atasıdır? Yəqin ki, anasının atasıdır. Siz deməz. Atasının atasıdır. Yetim uşaqda çıxıb küçələrə.